hansı daha yaxşıdır? Kitabı hər səhifəsinə, hər kəlməsinə toxunaraq, yoxsa kompüterdən, telefondan oxumaq ya da bir başqasının səsi ilə dinləmək? Mütəxəssislər deyirlər ki, son vaxtlar audio kitablara maraq daha da artıb. Bu hal biraz da pandemiya ilə əlaqələndirilir. Kitabxanalar bağlı olduğu üçün kitabsevərlər çıxış yolunu bunda görürlər. Ədəbiyyatşünas Əsəd Cahangir deyir ki, audio kitab anlayışı artıq bütün dünyada sürətlə yayılıb və zaman ötdükcə daha da təkmilləşəcək. Kitabın yaşı bəşəriyyətin yaşı qədərdir. O özünün müxtəlif inkişaf mərhələlərindən keçib. Məsələn, daş kitabələr olub, mixi yazılar olub qayalar üzərində. Sonra antik dövrdə Aristotelin, Platonun vaxtında lülə şəklində bürmələnmiş kitablar olub. Ondan sonra nəhayət deməli ciltlənmiş kitablar olub orta çağlarda. Gutenbergin vaxtından üzbəri də müasir kitablar yaranıb. Kitabsevər müsahibimiz Elçin Qəmbərli isə deyir ki, düzdür, oxumaq olur, amma əldə tutub oxuduğumuz kitabı əvəz eləmir. Bu, biraz da başqasının yediyi yeməkdən zövq almağa bənziyir. Səbirsizlikdən müəyyən kitabları oxuya bilmirik və sadəcə bir naş kitabdan istifadə edib həmin kitabları dinləməyi seçirik biz. Burada əsas məsələ kitaba toxunmaqdır, bir də öz iç səsindən kitabı oxumaq, kimin səsindən kitabı dinləməkdən daha çox. Sən də həmin xəyalları, həmin düşüncələri formalaşdıra bilər. Nəzərə alsaq ki, bəşəriyyətdə hələ lap qədim zamanlardan nağıl danışmaq ənənəsi olub, bu baxımdan audio kitablara istək heç də qeyri-adi deyil, hətta üstünlükləri də var. Biraz belə yumor kimi çıxsa da deyim ki, ilk növbədə tənbəllərə xeyri olur ki, evdə oturub heç bir yerə getmədən, yəni kitab oxuyurlar və yaxud da özləri oxumaq əziyyətinə qatlaşmırlar, sadəcə dinləyirlər. Amma bunun çox faydaları var, xüsusilə də gözləri zəif görən adamlar üçün, eynək taxan adamlar üçün ki, onlar çox asanlıqla audio kitabları dinləyirlər və yaxud da hamının mütaliə vərdişi olmur. Bəli, zaman irəliləyir, hər şey yenilənir. Təbii ki, kitabların da formatı dəyişir. Nəyə pisdir ki, istədiyimiz yazıçının əsəri bir düyməyə toxunmaq qədər yaxındır, bircə qalır oxumaq. Gülnar İlqar qızı, Zaur Həşimov, Ramil Qoca, Teleseher.